Braziliyanın San Paulo şəhərində çox mərtəbəli bina yanaraq uçub. Şəhərin mərkəzində yerləşən binada yanğın baş verib. Yanğın nəticəsində alov tez bir zamanda bütün binanı bürüyüb. Hadisə yerinə dərhal yanğın söndürənlər cəlb edilsə də, onlar yanğının qarşısını ala bilməyiblər. Ölən və zərər çəkənlər barədə hələ ki heç bir məlumat yoxdur. Oh,